Hörmətli izləyicilər, hazırda biz polkovnik leytenant şəhid Bəhruz Abışova həsr olunmuş xatirə guşəsindəyik. Burada gördüyünüz hər bir əşya onu xatırladır, onun həyatından, ömründən, daha doğrusu yaşadığı ömürdən əks-səda verir. Mənim müsahibim Bəhruzun anası Sərmayə Abışovadır. Sərmayə xanım, istərdik ki, siz ilk növbədə Bəhruzun şəhid xəbərini aldığınız günü, dəqiqəni, anı, saniyəni xatırlayasınız. Elə müharibə başlayandan biz Bəhruzla danışırdık. Hərdən olurdu ki, danışa bilmirdi, deyirdi ki, vaxt olanda özüm zəng edib danışacağım. Beləliklə, ayın, noyabrın 7-ci günü, övladı Aysunun ad günü idi. Biz gözlədik ki, axşam o övladını təbrik eləyəcəkdi. Xəbər çıxmadı. Övladının ad gününün səhərisi şəhid olubdu. Sonra biz ondan sonra bildik də qələbə günü də gecə bizə qələbə sorağından təbrik elədilər. Nə oldu? Bəhruzdan səs çıxmadı. Biz zəng elədik, götürmədi. Səhər günü dedilər ki, bəs şəhid olub. Bəhruzla son görüşünüzü necə xatırlayırsınız və onun sizə son sözü nə oldu? Sizdən nə isə xahiş elədi mi, vəsiyyət, yaxud nə isə bir təvəqqə elədi mi sizdən? Bilirsiniz, yay olanda kəndə gəlirdi, yay axı bizdə elə bir yaşıl xalı döşənir hər tərəfə, çox yaşıl, çox gözəl olur. O gəldi, may ayı idi, gəldi əvvəlcə. Gəzdi həyat bacanı, gördü ki, uşaqlar da bizə meyillidir, bizi çox istəyir, biz də onları çox istəyirik. Ara sıra deyirdi, onda da deyirdi ki, mən ölsəm arxayın ölərəm ki, uşaqlar sizi çox sevir, siz də uşaqları. Elə dedi, getdi, az keçdi ki, aradan onlar sentyabr ayında müharibə başladı. Son görüşümüz bizim oldu avqustun 29-cu günü, gecə saat 12-də. Gəldi ki, bəs sizi görməyə gəlmişəm. Mən süfrə zadaşdım, dayanmadı. Dedi ki, mama, təlimdən, dağdan təlimdən gəldi, bizlə görüşdü. Hə, gedəndə də dedi ki, öz-özə yaxşı baxın. Demək ki, avqustun 30-cu günü də. Ondan sonra gəlmədi, bizim görüşümüz olmadı. Belə danışırdık, hərdən danışırdık ta. Demək ki, oktyabrın 30-unda da son danışığımız oldu, telefon zəngimiz. Dedi ki, Allaha dua eləyin, bir də mənlə nigaran qalmayın, belədir, öz-özə yaxşı baxın. Hörmətli izləyicilər, sizləri 44 günlük şanlı vətən müharibəsinə öz şəhadəti ilə parlaq imzasını atmış İgidimiz Bəhruz Abışovun anım tədbirindən salamlayırıq. Məlumat üçün bildirək ki, Bəhruz Abışov 1983-cü il iyun ayının 18-də hazırda ərazisində olduğumuz Nohurquşlaq kəndində dünyaya gəlib. O 1989-2000-ci illərdə Nohurquşlaq kənd tam orta məktəbində təhsil alıb. 2000-2004-cü illərdə isə Heydər Əliyev adına Ali Hərbi Məktəbdə təhsil alıb və mayor rütbəsinə yələnib. O, Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin mayoru olub və öz şücayətləri ilə deməli, hərb tariximizə imzasını atıb. Məlumat üçün bildirək ki, Bəhruz Abışov 2020-ci il sentyabr ayının 27-sində erməni təcavüzkarlarına qarşı başlatdığımız əks hücum əməliyyatlarında çox fəal iştirak eləyib, şücayətlər göstərib. O, Hadrut qəsəbəsinin, Şuşanın, Cəbrayılın düşmən işğalından azad olunmasında, eləcə də deməli, Murovdağ istiqamətində gedən döyüşlərdə çox böyük hünərlər göstərib. Hazırda gördüyünüz kimi Bəhruz Abışovun məzarı güllərlə bəzədilib və onun məzar daşı
müqəddəs məzarı insanlar tərəfindən əhatəyə alınıb. Qeyd edək ki, şəhid polkovnik leytenant Bəhruz Abışovun xatirəsinə həsr olunmuş anım tədbirində şəhidin valideynləri, yaxın qohumları, qazilər, Qəbələ şəhid ailələrinin üzvləri, ictimai təşkilatların təmsilçiləri, ziyalılar və media nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə ilahiyyatçı Mehman Şəfiyev açaraq şəhid polkovnik leytenant Bəhruz Abışovun ucaldığı şəhidlik zirvəsinin müqəddəsliyindən bəhs edib və onu nur üzlü şəhid kimi səciyyələndirib. Sonra şəhidin ruhuna Qurandan ayı oxumaq üçün Vəndam Qəsəbə Cümə Məscidinin imamı Fərzalı Aliyevə söz verilib. Ardınca şəhidin anası Sərmayə Abışova çıxış edərək oğlu ilə bağlı kövrək xatirələrini bölüşüb. Sonra anım tədbirində iştirak edən Qəbələ şəhid ailələrinin üzvlərindən Cəlil Xeyirbəy, Eldəniz Niftalıyev, Faiq Abdullayev, Şəhlaş Şirinova, Habilə Qazi Turan Muradov və Vətən Müharibəsi qəhrəmanı Səxavət Baxışov da çıxış ediblər. Onlar öz çıxışlarında şəhid polkovnik leytenant Bəhruz Abışovun hərbi şücaətlərindən bəhs edərək onun vətən qarşısındakı xidmətlərini yüksək qiymətləndiriblər. Habelə onunla bağlı kövrək xatirələrini dilə gətiriblər, eləcə də şəhidə həsr etdikləri şeirləri təqdim ediblər. Bəhruzun qan kimi atası bugün oğlunun dərdindən əriyir bütün. Bu hansı insafdır, bu hansı iman din, necə səni səndən alan sevinsin? Hayırlər obalar unutmayın siz, hər şəhid özündən qoyub büyük iz. İstərəm şəhidi vəsb edəndə biz doğruya qarışıb yalan sevinsin. Sən mənim həyatda tək qardaşım idin, həm dostum, yoldaşım, sirdaşım idin. Dərdimi dediyim yoldaşım idin, xüsusi təyinatlı Bəhruz qardaşım, polkovnik leytenant Bəhruz qardaşım. Çox ciddi, mehriban həm də güləruz, bircə sevinərdik, bircə gülərdik biz. Necə yaraşardı çiyninə rütbə, xüsusi təyinatlı Bəhruz qardaşım, polkovnik leytenant Bəhruz qardaşım. Bəli, aradan 4 il keçir, 4 il baxımda elə də böyük zaman deyil. Çünkü tarih min illerle ölçülür. Ama bir şeyi bilir ve yadda saklıyor. Zaman, böyle bir misal var size, bir söz var, meşhur söz ki, zaman her şeyi hendirir, zaman her şeyi yoluna koyur, zaman her şeyin çaresidir. Ama biz şehir halleri ve bizim gibi burada olan olmayan binlerle şehir halleri. Zamanın keçməsindən, axmasından asılı olaraq belə batılıb görürük. Zamanın bacarmaq işləri çoxdur. Onlardan biri də ən əsas olub ki, bəli, Bəhruzları, Novruzları bizə geri döndürə bildik. Bəhruz, bir təmsə gələndə mən yaddaşıdım. Qapının ardında oturmuşdum, ağlayırdım. Kimsə gəldi deyirdi. Bir kapının sonunda her bir kolkarda üzdü. Bəhruz sahilden çok cüsseliydi. Sahil çıkardı, biraz uşağıydı ama boyu uzun için. Kapının bir de denildi ki sahil ben de uzaklık o kadar ağladım ama sonra pişman oldu ki öpüşen bu kadar çövrettim. Aklımı da Bəhruz'u da gördüm. Ki elə bilirdim ki her gün götürdü sahil gelir. Sahilin sonrasında bir şey yaptı. 2006'da sonuydu. Qarqan təhqi olaraq, qarqa 4 il artıq yaşadılar. Allah bizim yalarını versin, Allah sədrimizi versin. Allah bayram, tədbir iştirakçılarını, şəhid valideynlərimizi, qazilərimizi, şəhid atalarını, diğer gələn hər bir yerli əhalini, hər bir insan öz millət halımı, təşəkkürümü bildirirəm. Başda bütün şəhidlərimizə rəhmət, qazilərimizə şəfa, veteranlarımıza və digər bütün millətimizə uzun ömür, can sağlığı, xoş ailə səadəti arzu edirəm. Bəhruz qardaşımla, Allah balacan qarıyla, ölə əməklər bir yerdə. Bəhruz, vətəninə, millətinə, bayrağına, xalqına bağlı bir qardaşımız idi. Həqiqətən də şəfaət idi. Bəhruz. Xatırladaq ki, ölümündən sonra vətən uğrunda, Cəbrailin azad olunmasına görə,
Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medallarına və 3-cü dərəcəli rəşadət ordeninə layiq görülmüş şəhid polkovnik leytenant Bəhruz Abışovun xatirəsinə həsr olunmuş anım tədbiri onun doğulub böyüdüyü ünvanda açılmış ehsan süfrəsi arxasında yekunlaşıb. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.